Hər vaxtınız xeyir. Günü Azərbaycanın televiziyasının efirində işimizi davam etdiririk. Bugün artıq avqustun ikisidir. Avqust yay ayıdır, yayın sonuncu ayı olsa da tətillər, məzuniyyət, istirahət, səyahətlər ayıdır. Lakin həm ölkənin daxilində, həm ölkənin xaricində siyasi həyatda, siyasi aləmdə hadisələrin tətili, məzuniyyəti olmur. Odur ki, biz bugün Cənubi Qafqazın siyasi həyatından danışacaq və mövzumuza belə bir başlıq qoymuşuq. Rusiyanın Cənubi Qafqaz siyasəti onun təsirindən necə çıxmalı? Bugün də mənim qonağım hər çərşənbə olduğu kimi bu çərşənbə də İsveçrədən siyasi təhlilçi Surxan Lətifovdur. Surxan bəy, mən sizi salamlayıram və həmişə hər çərşənbə olduğu kimi bu çərşənbə də bizə vaxt ayırdığınız üçün sizə təşəkkürümü bildirirəm. Və mən girişdə də qeyd etdim, başlıqda da artıq siz bunu gördünüz və təxmin etdiniz ki, biz nədən danışacağıq. Biz bugün Cənubi Qafqaz və Rusiyanın Cənubi Qafqaz siyasətindən danışacağıq. Öncə onu belə bir sual vermək istəyirəm ki, Cənubi Qafqaz deyəndə biz nəyi nəzərdə tutmalıyıq? Ümumi bir coğrafi məkan yoxsa ayrı-ayrılıqda respublikaları? Çox sağ olun, mən də sizi və bütün tamaşaçıları salamlayıram. Və doğrudan da bugün müzakirə olunan məsələ öz aktuallığına görə gündəmdə olan məsələlərdən biridir. Çünki xüsusilə də son dövrlər baş verən hadisələr, Ukrayna müharibəsi və bütövlükdə post-sovet məkanında gedən siyasi proseslər Cənubi Qafqaz regionunu bütövlükdə dünya siyasətinin yenidən əsas gündəminə gətirib. Və bu baxımdan təbii ki, Cənubi Qafqaz regionunda gedən proseslər ilk növbədə bu xalqların, yəni Cənubi Qafqaz regionunda yerləşən xalqların siyasi taleyində və gələcək həyatında xüsusi əhəmiyyətə malikdir. Bu baxımdan təbii ki, Cənubi Qafqaz regionunun regionda gedən proseslərin müzakirəsi mənə gəlir aktualdır və bu bugünkü mövzumuz da aktualdır. Təbii ki, Cənubi Qafqaz regionu dedikdə biz ilk növbədə əsasən 3 respublika, Azərbaycan, Gürcüstan və Ermənistan respublikalarını nəzərdə tutulur və bu coğrafi bir məkandır. Yəni burada bir növ siyasi sərhədlər eyni zamanda artıq coğrafiyanı da formalaşdırıb. Yəni Cənubi Qafqaz regionu dedikdə ilk növbədə bir siyasi sərhədləri, yəni Ermənistan, Gürcüstan və Azərbaycanın eyni zamanda beynəlxalq sərhədlərini nəzərdə tuturuq. Və bu siyasi sərhədlər eyni zamanda təbii coğrafiyanı da formalaşdırıb regionda. Məhz bu baxımdan təbii ki, biz ilk növbədə Cənubi Qafqaz dedikdə təbii ki, bu 3 respublikanı nəzərdə tuturuq. Və bu 3 respublika arasındakı münasibətlər dünya siyasətində oynadığı əhəmiyyət, belə deyək, regionun geopolitik mövqeyi, əhəmiyyəti dünya siyasətində, o cümlədən beynəlxalq aktorların regiondakı maraqlarından danışa bilərik. Yəni, bu təxminən bunlar nəzərdə tutulur, Cənubi Qafqaz dedikdə. Təbii ki, indi burada insan faktoru da var, millətlər arası münasibətlər, bundan əlavə regionun təbii strateji xammallarla zənginliyi, xüsusilə də enerji daşıyıcıları ilə zənginliyi və s. Bütün bunlar regionun geopolitikasına birbaşa təsir göstərir. Geopolitikasını formalaşdıran əsas faktorlar kimi qəbul olunur. Surxan bəy, Rusiyanın bu 3 respublikaya hər birinə fərdi demə münasibəti, yoxsa elə ümumi bir coğrafi məkan olaraq birdir münasibət? Yəni, eyni bir münasibətdir. İlk dövrlərdə bilirsiniz ki, Rusiyanın Cənubi Qafqaz istiqamətində, bütövlükdə Cənubi Qafqaz istiqamətində siyasəti 18-ci əsrin sonu 19-cu əsrin əvvəllərindən başladı və bu işğalçı, yəni Cənubi Qafqaz regionu Rusiya tərəfindən işğal edilərək anneksiya edilməsi prosesinə başlandı və bu proses, yəni anneksiya prosesi ilk dövrlərdə daha çox Rusiya bu ərazilərə bir növ özünün tarixi coğrafi davamı kimi yanaşmağa başladı sonraki dövrlərdə. Məsələn, 1801-ci ildə ilk dəfə olaraq Rusiyada Qafqaz qubernatorluğu, deyilən bir qubernatorluğu yaradıldı. Və sonraki işğal dövrləri məhz Qafqaz qubernatorluğunun ərazilərinin genişləndirilməsi, yəni tarixi coğrafi baxımdan Qafqaz qubernatorluğunun
bir ərazisi kimi qəbul olunurdu. Və 1801-ci ildə yaradılmış Rusiya tərəfindən Qafqaz qubernatorluğu da ilk növbədə bunu nəzərdə tuturdu. Yəni Rusiya bu ərazilərə heç də özünü heç də deyək ki, müstəqil dövlət tarixən müstəqil dövlətlər kimi deyil, özünün tarixi coğrafi davamı kimi yanaşırdı. Və o dövrdə, yəni 18-ci əsrin sonu 19-cu əsrin əvvəllərində bu bir növ müəyyən mənada siyasi baxımdan başa düşülən idi. Çünki o dövrdə hələ müstəqillik məsələləri mövcuddur, doğrudur. Kiçik xanlıqlar var idi, deyək ki, knyazlıqlar var idi Gürcüstan arasında, Azərbaycanda müxtəlif xanlıqlar dövrü var idi. Amma bütün bunlara baxmayaraq bu bir vahid siyasi bir məkan deyildi. Yəni Azərbaycan ərazisi bütövlükdə Cənubi Qafqaz regionunda vahid bir siyasi məkan formalaşmamışdır. O bu baxımdan təbii ki, vahid siyasi məkan yoxdursa, təbii ki, bu o deməkdir ki, yəni vahid iqtisadi məkan da yoxdur. Və ona görə də Rusiya çox asanlıqla bu əraziləri, yəni Cənubi Qafqaz ərazilərini özünün bir növ tarixi coğrafi davamı kimi işğal etməyə başladı. Və ekspansiya siyasətində bu əslində tarixi baxımdan götürdükdə bu normal bir haldır. Çünki iri dövlətlər daim zəif əraziləri, kiçik ölkələri özlərinin ekspansiya siyasətinin qurbanına çevirirlər. Və o günlərdən Cənubi Qafqaz regionunda biz tarixən nəzər salsaq, görərik ki, burada biz artıq Cənubi Qafqaz regionunun necə deyirlər, Rusiya ekspansiya siyasətinin bir qurbanına çevrildiyini müşahidə edə bilərik. Və doğrudur. İndi Rusiyadan, belə deyək, Rusiyanın təsirindən xilas olma məsələsi. Bilirsiniz, 1801-ci ildəki Qafqaz qubernatorluğu yaradıldı. O dövrdə bundan başlayaraq artıq Cənubi Qafqaz regionunda bir növ müstəqil ərazilər, yəni müstəqil vahid, müstəqil siyasi vahidlər mövcud deyildi. Bu baxımdan burada bir növ hardasa bu Cənubi Qafqaz regionunda qarşılıqlı inteqrasiyanın da, yəni ümumi Qafqaz prosesinin də hardasa əsasını qoydu bu proses. Yəni biz sonrakı tarixi dövrlərdə görürük ki, artıq bu Rusiya imperiyası ilk dövrlərdə Rusiya imperiyası süqut etdikdən sonra 1917-ci il fevral inqilabından sonra biz bunu müşahidə etdik ki, burada mexaniki olaraq Cənubi Qafqaz regionunda inteqrasiya prosesi başlandı. Yəni 1917-ci ilin fevralındakı Rusiyada inqilab baş verdi. Çar həkim martında II. Nikolay taxt tacdan imtina etdi və Knyaz Lvovun rəhbərliyi ilə müvəqqəti hökumət yaradıldı Rusiyada. Və o dövrdən başlayaraq Rusiya Dövlət Dumasında xüsusi Zaqafqaziya komitəsi yaradıldı. 5 deputatdan ibarət və bu Xarlamovun, deputat Xarlamovun rəhbərliyi ilə və burada Gürcü, Azərbaycan və ermənilər də təmsil olunurdu. Azərbaycanlarda Məmməd Yusif Cəfərov adlı deputat Dövlət Dumasının 4-cü çağırışın deputatı idi o da. Yəni sonradan Xarici İşlər Naziri olmuşdur Azərbaycan Demokratik Respublikasının 4-cü Xarici İşlər Naziri sayı itibarilə. Yəni bu təmsil olunurdu. Deyək ki, ermənilərdən Papacanov adlı deputat təmsil olunurdu. Gürcülərdən Abaşidze adlı deputat təmsil olunurdu həm komissiyada, komitədə və bu komitə əslində ciddi fəaliyyət göstərə bilmədi. Nəyə görə ciddi fəaliyyət göstərə bilmədi? Çünki Rusiyanın özündəki daxili ictimai siyasi proseslər qeyri-müəyyən idi. Yəni qeyri-müəyyənlik mövcud idi. Yəni Knyaz Lvovun rəhbərliyi ilə müvəqqəti hökumət mövcud idi. Ölkədə faktiki olaraq, Rusiyada faktiki olaraq iki hakimiyyətlik yaranmışdı. Bilirsiniz ki, sosial demokratlar, sonradan o bolşeviklər də deyirlər, kommunistlər də adlanır partiyası. Sosial demokratlardır, eserlərin bir hissəsidir, menşeviklərdir, anarxistlərdir və digər kiçik siyasi partiyaların böyük bir hissəsi Petrograd Sovetində toplaşmışlar. Bir tərəfdə Sovetlərin hakimiyyəti, bir tərəfdə isə müvəqqəti Duma tərəfindən formalaşdırılmış müvəqqəti hökumət, Knyaz Lvovun rəhbərliyi ilə. Və bu dövrdə təbii ki, Cənubi Qafqaz regionunda da qeyri-müəyyənlik var idi. Və xüsusilə də nəzərə almaq lazımdır ki, bu proseslər dünya müharibəsi fonunda baş verirdi. İstər Rusiyada bu və bu dünya müharibəsi, istər Rusiyanın daxilində, Rusiya imperiyasının daxilində, istərsə də Cənubi Qafqaz regionda gedən proseslərə
birbaşa təsir göstərən əsas faktor hesab olunur. Və bu baxımdan təbii ki, Cənubi Qafqaz regionunda, o dövrdə Cənubi Qafqaz regionunda gedən prosesləri həm Rusiyanın daxilində, həm də bütövlükdə dünya müharibəsi fonunda araşdırılması çox vacibdir. Çünki bunlardan kənarda mövcud deyildi bu proseslər. Bəli, buyurun. Və bildiyiniz ki, 1917-ci ilin oktyabrında hansı ki bolşeviklər, sol menşeviklər və anarxistlərlə koalisiyada hərbi dövlət çevrilişi etdilər. Müvəqqəti hökuməti Kerenski hakimiyyətini uzaqlaşdırdılar. Və bundan sonra proseslər xüsusi baxımdan çox ciddi, təhlükəli istiqamətdə inkişaf etməyə başladı. Doğrudur, Rusiyanın daxilində də hələ qeyri-müəyyənlik qalmışdı. Yəni, Rusiyanın özünün bir dövlət kimi forması müəyyən edilməli idi. Və 1917-ci il fevral inqilabından sonra bilirsiniz ki, 2. Nikolay öz qardaşının xeyrinə taxt tacdan imtina etdi. Amma yeni çar, necə deyərlər, o səlahiyyətləri üzərində götürməkdən imtina etdi. Bunun isə əsas səbəbi var idi. Əsas səbəb isə ondan ibarət idi ki, xüsusi qərar qəbul olunmuşdu və Rusiyanın gələcək dövlət quruluşu Rusiya çağırılacaq Ümumrusiya Müəssislər Məclisində müəyyənləşməli idi. Yəni, hansı dövlət quruluşunda respublika olacaqdı, yaxud konstitusiyal monarxiya olacaqdı Rusiya və bu baxımdan yəni, dövlət quruluşu haqqında elə təsəvvürlər qeyri-müəyyən idi. Ona görə də o cümlədən periferiyalara da münasibət, mərkəzə hakimiyyətin, yəni bolşeviklərin də periferiyalara da münasibət oradan doğurdu. Aydındır, Sürxan bəy. Mən daha çox nə üçün bu sualı verdim? Biraz tarixə ekskurs etmək istədim nə mənada? Rusiyanın belə bir siyasətini həmişə vurğuluyublar. İstər siyasətçilər, istər tarixçilər, parçala və hökm sür. Və biz bunu müasir dövrümüzdə, müasir dünyamızda, Cənubi Qafqazda gedən proseslərdən bunu aydın şəkildə görürük. İstər Gürcüstan olsun, istər Ermənistan, istərsə də Azərbaycan olsun, biz müstəqilliyimizi elan etsək belə, bütövlükdə Cənubi Qafqaz Rusiyanın təsirindədir, nüfuzu altındadır və ayrı-ayrılıq nə birlikdə çıxa bilərikmi, yoxsa ayrı-ayrılıqda təcrübə göstərir ki, ayrı-ayrılıqda çıxmaq çox çətindir və hətta bugün Amerika Birləşmiş Ştatlarının politoloqları artıq Cənubi Qafqazın ayrı-ayrılıqda yox, bütöv bir şəkildə Rusiyanın təsirindən çıxarmaq barədə onun yollarını müzakirə edirlər. Bir neçə il əvvəl hələ Mikhail Saakashvili'nin prezidentliyi dövründə onun Ümumi Qafqaz Evi adlı bir layihəsi var idi. Həmin bu layihədə o böyük ehtimalla məhz elə bu strategiyanı haqqında danışırdı, deyirdi. Cənubi Qafqaz Respublikalarının birlikdə Rusiyanın təsirindən çıxması barədə. Düzdür, təbii ki, hər üç respublikanın din, dil, xalqlar baxımından və burada digər ölkələrin, digər deyək ki, güc mərkəzlərinin maraqları baxımından çox böyük bir müxtəliflik var. Amma tarixdə və bu müxtəliflik bəlkə də bu ideyanı bir qədər fantastik göstərir, utopik göstərir. Amma tarixdə Zaqafqaziya Seymi deyilən bir qurum var idi, yəni bu üç respublikanın xalqının birləşdiyi, nümayəndələrinin birləşdiyi bir seyim var idi ki, bu seyim nəsə etmək istəyirdi. Onun təcrübəsi nə idi, nəyə əsaslanırdı, o arxivdə mi qaldı, yoxsa Saakashvili Ümumi Qafqaz evi deyəndə həmin o ənənələrin davamını nəzərdə tuturdu? Ümumiyyətlə, Qafqaz Seymi Cənubi Qafqaz tarixində çox belə deyə, intriqalı bir tarixi dövrdür. Yəni, Qafqaz Seymi nə vaxt yarandı? Qafqaz Seymi faktiki olaraq siyasi proseslər nəticəsində təbii olaraq formalaşmış bir qurum idi, regional bir qurum idi. Bu, yarandı 1917-ci il noyabrında, bayaq qeyd etdim, Ümumrusiya Müəssislər Məclisində seçkilər keçirildi. Və bu Ümumrusiya Müəssislər Məclisində seçkilərdə kimlər qalib gəldi? Hakimiyyətdə bolşeviklər və sol eserlər idi, koalisiya idi hakimiyyətdə, mərkəzdə, Rusiyada. Amma
Seçkilərdə eserlər və menşeviklər qalib gəldilər. Və 1918-ci ildə artıq yəni hakimiyyəti ələ keçirmiş bolşeviklər və sol eserlər bircə koalisiyada seçkilərdə iştirak etsələr də seçkilərdə uduzdular. Və bu zaman təbii ki Peterburqda o dövr Petrograddda o dövrdə artıq Petrograd adlanırdı. Petrograddda Məclislər Məclisinin iclası, yəni sessiyaları boykot edildi hakimiyyət tərəfindən. Bolşeviklər və eserlər tərəfi sol eserlər tərəfindən boykot edildi. Çünki o dövrdə belə bir məsələ var idi ki, ümumiyyətlə Rusiyanın özünün dövlət quruluşu haqqında qərar qəbul olunmalı idi və eserlər və menşeviklər həmin dövrdə Rusiyanın respublika, o dövr üçün standartlarına uyğun respublika elan etmək istiqamətində xüsusi belə deyə, ideyalar, fikirləri var idi. Və Bolşevik Lenin də çox gözəl başa düşürdü ki, əgər respublika elan olunursa, bu zaman Ümumrusiya Müəssisələr Məclisi artıq ali seçilmiş yeganə legitim orqandır. İnqilabdan sonra, fevral inqilabından sonra yeganə legitim orqandır. Və bu, burada o hakimiyyəti itirib, qüvvələr nisbəti onun xeyrinə deyil. Ona görə də o məcbur oldu ki, matroslar və ordu vasitəsilə Seymin Ümumrusiya Müəssisələr Məclisinin fəaliyyətini dağıtsın. Yəni bir növ belə deyək də, Lenin burada siyasi cığallıq etdi. Yəni uduzdu, məğlub oldu, amma məğlubiyyətini qəbul etmədi bolşeviklər. Və o bundan və buna görə də o dövrdə seçilmiş deputatlar artıq qeyri-müəyyən bir vəziyyətdə qalmışlar. O cümlədən Cənubi Qafqaz regionundan seçilmiş Ümumrusiya Müəssisələr Məclisinə seçilmiş deputatlar öz ölkələrinə qayıdaraq Tbilisiyə toplaşdılar. Və 1918-ci ilin fevralın 23-də belə qərar qəbul olundu ki, Zaqafqaziya Seymi adlı bir qurum yaradılsın. Həmin qurum 125 deputatdan təmsil olunmuşdu. Bu deputatlar qeyd etdiyim kimi Ümumrusiya Müəssisələr Məclisinə seçilmiş deputatlar idi. Bu baxımdan, hüquqi baxımdan bu deputatlar legitimdir. Yəni Zaqafqaziya Seymi hüquqi baxımdan legitim bir orqan kimi qəbul olunurdu. Çünki bunlar artıq seçilmiş deputatlar idi. Ona görə və bəs bu Zaqafqaziya Seymi nədən uzun çəkmədi? Onların fəaliyyət dövrü çox qısa oldu. Çox qısa oldu və burada ən Zaqafqaziya Seyminin dağılmasının ən başlıca səbəbkarı Türkiyə idi. Osmanlı İmperiyası idi. Yəni o dövrdə Birinci Dünya Müharibəsinin sonlarına yaxın Osmanlı İmperiyasının belə deyək, Qafqaz siyasəti, Qafqaza doğru istiqamətlənmiş ekspansiya siyasətinin nəticəsində Qafqaziya Seymi dağıldıldı faktiki olaraq. Yəni Rusiyanın təsirləri yox idi, o dövrdə gitdi. Çünki Rusiya özü bilir ki, hələ qeyri-müəyyənlik dövrü idi. Yəni xüsusilə Ümumrusiya Müəssisələr Məclisinin bolşeviklər tərəfindən silah gücünə qovulmasından sonra onun daxilində hələ proseslər qeyri-müəyyənlik dövrünə gedirdi və o cümlədə vətəndaş müharibəsi təhlükəsi artıq reallaşırdı. O cümlədən Qərb cəbhəsində və yaxud Birinci Dünya Müharibəsinin Şərq cəbhəsində Almaniya ilə Almaniya cəbhəsində vəziyyət çox gərgin idi, Rusiyanın mövqeyi çox zəifləmişdi, məğlubiyyət dalınca gəlirdi. Ona görə də 1918-ci ilin martında bildiyiniz kimi Brest-Litovsk müqaviləsi imzalandı. Rusiya, Almaniya və Osmanlı İmperiyası arasında Brest-Litovsk müqaviləsi imzalandı. Həmin müqaviləyə görə... Bolşeviklər o vaxtı Brest-Litovsk müqaviləsini biabırçı bir sülh müqaviləsi adlandırdılar Rusiya üçün. Yəni, bilirsiniz mi, orada bir mənalı bunu demək olmaz. Çünki Lenin və onun tərəfdarları, Lenin başda olmaqla onun tərəfdarları, bir qrup, bolşeviklər, hakimiyyətdə olan bolşeviklər, Brest-Litovsk müqaviləsinin hər vasitə ilə imzalanmasının tərəfdarı idilər. Amma Trotski başda olmaqla bir qrup, deyək ki, bolşeviklər isə, təbii ki, bunun əleyhini idilər. Hətta Trotski o dövrdə xarici işlər naziri idi, Sovet Rusiyasının xarici işlər naziri idi və həmin danışıqlarda birinci raundunda, belə deyək, almanlarla diplomatik danışıqların birinci raundunda məhz Trotski iştirak etmişdi. Amma Trotski Almaniya və Osmanlı ilə Brest-Litovsk müqaviləsinin imzalanmasından, sülh müqaviləsinin imzalanmasından imtina etdi. Və geri qayıtdı. Yəni, danışıqlar alınmadı. Və sonradan Çeçerin Rusiya
Xarici İşlər Naziri təyin edildikdən sonra Leylinin birbaşa tapşırığı ilə gedib həmin müqaviləni imzalandı və bir növ belə deyək, əslində Leylinin mövqeyi doğru idi o dövr üçün. Yəni siyasi, hərbi siyasi vəziyyəti nəzərə alsaq, o dövrdə Rusiya üçün, bolşeviklər üçün bu tamamilə doğru bir qərar idi, Brest-Litovsk müqaviləsi. Və o cümlədən qeyd etdiyim kimi Osmanlı İmperiyası ilə də belə bir iki tərəfli müqavilə imzalandı və həmin müqaviləyə əsasən Osmanlı İmperiyası ilə Rusiya İmperiyası arasındakı sərhədlər 1877-ci il sərhədləri çərçivəsində tanındı. Yəni tərəflər öz sərhəd... Bu nə deməkdir? Bu o deməkdir ki, yəni Cənubi Qafqaz Respublikaları, Cənubi Qafqaz regionu faktiki olaraq Rusiyanın ərazisi kimi tanınırdı. Amma bir növ necə deyənlər, bir var müqavilə, kağız üzərində müqavilə, bir də var siyasi reallıq. Siyasi reallıq isə bundan ibarət idi ki, Cənubi Qafqaz regionuna Rusiya o dövrdə nəzarət etmək imkanına malik deyildi və nəzarət etmirdi də. Ona görə də bu digər bir tərəfdən Cənubi Qafqaz regionunda yeni bir qurum var idi, Zaqafqaziya Seymi var idi və yeganə legitim hakimiyyət orqanı idi. Və istər istəməz, belə deyək, artıq Osmanlı dövləti, Osmanlı imperiyası həmin Zaqafqaziya Seymini bir növ faktiki olaraq qəbul etmirdi. Nəyə görə qəbul etmirdi? Çünki o dövrdə Osmanlı imperiyasının özünün problemləri var idi. Bu problem nədən ibarət idi? İlk növbədə Zaqafqaziyaya münasibətdə ən əsas iki istiqamət Osmanlı imperiyasının siyasətini qeyd etmək olar. Birinci istiqamət ondan ibarət idi ki, Zaqafqaziya Seyminin formalaşması. Bu o demək idi ki, Cənubi Qafqaz regionunda vahid bir siyasi güc mərkəzi yarana bilər. Və vahid siyasi güc mərkəzinə qarşı Osmanlı imperiyasının müqaviməti, ona qarşı mübarizəsi müəyyən çətinliklər yaradırdı. Yəni, o siz qeyd etdiniz, Rusiyanın parçalı hökumət siyasəti. O, bu bütün dövlətlərə aiddir. O cümlədən Osmanlı imperiyasına da aiddir. Osmanlı o dövrdə Osmanlı imperiyası parçalı hökumət siyasətini Qafqaz siyasətində əsas ön plana çıxardı. Yəni, təkidlə tələb edirdi ki, respublikalar birləşməsin, özləri ayrılıqda müstəqil dövlətlər elan etsinlər. Yəni, artıq burada münasibət məsələsi var idi. Zaqafqaziya Seymi türklər qəbul etmirdilər. Digər bir tərəfdən, nəzərə almaq lazımdır ki, axı həmin dövrdə, yəni 1918-ci ildə, 17-ci ildə Türkiyənin, Osmanlı İmperiyasının daxilində çox ciddi problem var idi. Bu problem nə məsələsi idi? Erməni məsələsi. Yəni, biz tarixə baxsaq, görək ki, Qafqazda, Cənubi Qafqaz regionunda siyasi coğrafi baxımdan Ermənistan anlayışı deyilən bir anlayış mövcud deyil. Yoxdur belə bir şey tarixdə. Cənubi Qafqaz regionunda. Bu, Ermənistan anlayışı indiki Türkiyə ərazisinə aiddir. Şərqi Ermənistan deyilən bir ərazi adlandırdı tarixi coğrafi baxımdan. Bu, indiki Türkiyə ərazisinə, Ərzurum və Qars ərazilərini əhatə edirdi. Və o da xüsusilə də 1915-ci il hadisələri ki, baş vermişdi və Türkiyə ermənilərə qarşı genosid siyasətində ittiham olunurdu artıq o dövrdə dünya iri dövlətlər tərəfindən və Osmanlı İmperiyasının, yəni Türkiyənin qarşısında duran əsas məsələ bu problemi öz üzərindən atmaq idi. Bu problemdən xilas olmaq idi. Bunu da hansı formada etmək mümkün idi? İlk növbədə ermənilərə haradasa bir dövlət yaratmaq lazım idi. Və Türkiyə öz problemini, yəni öz daxilindəki erməni problemini Cənubi Qafqaza transfer etmə siyasəti yeritdi. Faktiki olaraq sonradan Azərbaycan torpaqları hesabına Cənubi Qafqazda bir Ermənistan dövləti yaradıldı. Və bilirsiniz ki, Yerevanın ermənilərə verilməsi ermənilərin baş paytaxt elan edilməsi məhz Osmanlı İmperiyasının, Osmanlıların, türklərin təkidi ilə reallaşdırılmışdı. Yəni bir növ Türkiyə özünün erməni problemini Azərbaycana yükləyərək Cənubi Qafqaza regionuna transfer etdi. Özünü bu problemdən xilas etdi. Amma Cənubi Qafqaz regionuna bu problemi transfer etdi. Və burada da ən çox zərər çəkən məhz Azərbaycan tərəfi oldu.
Ve tabii ki bu o dövrde bu meseleler biraz başka meselelerdi. Yani Zagafgazya Seymi'nin bir de perspektifi de kifayet kadar sol altındaydı. Ona göre de Cenub-Kafkaz regionunda Zagafgazya Seymi'ne kim rehberlik edirdi? Faktiki olarak doğrudan da Gürcüler hemşe aktif oldular siyasi bakımdan. Yani Azerbaycanlılar ve Ermenilerden farklı olarak Gürcüler daim siyasi bakımdan aktif oldular. Ve tesadüf değil ki Zagafgazya Seymi'ne de kim rehberlik edirdi? Menşevik Çikeidze. Ve Çikeidze kim idi? Vaktiyle Petrograd'da Sovetlere rehberlik etmiş, onun Petrograd Sovetinin sədriydi. Hansı ki... Surxan bəy, deməli onda belə çıxır ki, biz elə miras olaraq bugün gündəmə gələn, yəni müasir dünyamızda, dövrümüzdə gündəmə gələn Saakaşvili'nin Ümumi Qafqaz Evi layihəsi deyilən layihə, miras olaraq oradan götürülür Zaqafqaziya Seymindən. Orada da əgər Gürcü o Zaqafqaziya Seyminə rəhbərlik edirdisə, burada da yenə də Gürcü Saakaşvili tərəfindən irəli sürülür. Yəni, siz dediyiniz kimi Gürcülərin siyasi, daha siyasi fəal olmağından irəli gələn yəqin bu bir məsələdir. Amma bugünün müstəvisində baxsaq, bu ideya nə qədər realdır, necə reallaşdırıla bilər, ümumiyyətlə, mümkündürmü? Siz necə düşünürsünüz bu barədə? Biliriz mi? Buradan başlayalım ki, bu Saakaşvili'ye ait olan ideya değil. Qeyd etdiyisə, Qafqaziya Seymi elə faktik olarak Cənubi-Qafqazda inteqrasiya prosesinin bir ilkin nümunəsiydi. Bundan başqa, Saakaşvili'den əvvəl də bu proseslərə cəhd edilmişdir. Mənim yadımdadır, 2009-cu ildə Gürcüstanda olanda o vaxtı artık ex-prezident idi. Eduard Şevardnadze'nin şəxsi qərəgahında, şəxsi qonağı idi. Ondan geniş bir söhbət etdi evində oturub. Yəni o dövrdə çox maraqlıdır ki, doğrudan da yəni söhbət edəndə görürsən ki, qarşında böyük bir təcrübə dayanır, təcrübə danışır. Daha çox yəni, dövrdə... məlumatlı informasiyalı adam. Təbii, Şevardnadze bilirsiniz də, SSR-in Politbüronun üzvü olmuşdu, SSR Xarici İşlər Naziri olmuşdu bir Qarbaçov zamanında və s. Və orada çox maraqlı söhbətlər getdi. Hətta elə bir söhbət, elə məsələlər müzakirə olunur ki, elə informasiyalar var idi ki, Şevardnadze biraz artıq yaşlaşmışdı, qocalmışdı. Mənə söhbət zamanı belə tez-tez təkrarlayırdı ki, bu məsələlər mətbuat üçün deyil. Yəni, öz aramızda olan söhbətlər. Yəni, orada maraqlı bir epizodla danışdı. Söhbət edənlər Şevardnadze maraqlı bir epizodla danışdı. Dedi, 1992-ci ildə, ayın tarixi yadımda deyil, belə təxminən belə yadımda qaldı ki, deməli, Azərbaycan o vaxtki prezidenti Əbülfəz Elçibəy Şevardnadzeyə telefondan zəng eləyir və onu təcili olaraq Azərbaycana dəvət edir. Azərbaycana gəlməsini istəyir. Və Şevardnadze deyir ki, mən də qəbul etdim ki, çox gözəl, gələrəm, istənilən vaxt, mən hazır, problem yoxdur. Yəni, Şevardnadze deyir ki, getdim Azərbaycana, Əbülfəz Elçibəylə, Azərbaycan prezidenti ilə görüşdük, prezident iqamətgahında oturduq, müzakirə apardıq, söhbət elədik. Və rəsmi görüşdən sonra deyir, Əbülfəz Elçibəy mənim qoluma girdi, dedi ki, səni bir nəfərlə görüşdürəcəyəm. Deyir, mən deyir, biraz təəccübləndim ki, bir nəfər kimdir? Deyir, prezident aparatının liftindən düşdüyü aşağı mərtəbəyə, bir otağa daxil olduq deyir. Gördüm, otaqda o vaxtda Çeçenistan prezidenti Gövhər Dudayev əyləşir. Deyir, Gövhər Dudayevlə görüşdük, söhbət elədik, oturduq üçlükdə söhbət elədik. Deyir, Gövhər Dudayev qayıtdı ki, bəs yaxınlarda Şimali Qafqazda çox böyük bir ciddi proseslər başlanacaq. Və mən gəlmişəm, burada biz bu proseslərə hazırlığı həyata keçirməliyik. Bu proseslərdə hazırlığı həyata keçirmək üçün bütövlükdə Cənubi Qafqaz Respublikalarının birliyi lazımdır ki, bunlar birlik şəkildə bu proseslərdə iştirak etsinlər. Və yəni faktiki olaraq söhbət Ümumi Qafqaz evinin yaradılması
məsələsindən gedir. O günlərdən orada Şimali Qafqaz xalqlarının da bu prosesdə iştirak edir. Və deyir, belə qərara gəldik ki, biz belə yeni bir, hardasa bir siyasi bir qurum yaradaq və deyir, Azərbaycan prezidenti Əbülfəz Elçibəy bu siyasi fəaliyyətin, bu deyir, yaradılacaq qurumun ekonomik tərəflərini Azərbaycan öz üzərinə götürdüyünü bildirdi. Və belə təklif etdilər ki, bəs siz kifayət qədər dünya siyasətində tanınmış şəxsiz, kifayət qədər təcrübəmiz var, dünyada tanınmış şəxsiz. Ona görə də bu prosesin siyasi tərəflərini deyil, mənə tapşırdılar. Yəni, Eduard Şevardnadzeyə tapşırdılar ki, siyasi tərəflərini siz həll edirsiniz. Və hərbi tərəflərinə də deyir ki, Dudayev öz üzərinə götürdü ki, hərbi məsələləri də biz həll edəcəyik. Deyir, Dudayev deyirdi ki, indi mən buradan gedəcəyim Yerevana. Yerevanla da danışıqlar aparıb. Ted Petrosyan idi, səhv etmirəmsə, o dövrdə Ermənistanda prezident. Ki, ermənilərin də təbii ki, razılığını almalıyıq ki, Tövq Qafqaz prosesi başladı. Şəvərnazı dedi ki, mən onda Dudayev dedim ki, sən getmə ora. Dedim, niyə gedim? Dedim ki, bəs əgər sən ora getsən, ermənilərə bunu təklif etsən, bu plan alınmayacaq. Mümkün deyil artıq bunun alınması. Nəsə deyir, mənim sözümə qulaq asmadı, getdi deyir. Qaydandan sonra deyir, mən artıq deyir, Tbilisidəydim. Qaydandan sonra deyir, Əbfəz Elçik bəy mənim telefondan zəng etdi. Və dedi ki, yəni proses, necə deyirlər, təxirə salındı. Yəni alınmadı bu proses. Bəli, həmin vaxtlar Ter Petrosyanın da Rusiyanın yanında olması seçimi bu idi. Bu barədə hətta müsahibə də vermişdi Ermənistanda. Küçə sorğuları keçirilmişdi. Sadə ermənilər deyirdilər ki, Petrosyan deyirsə deməli bu belə olmalıdır. O siyasətçidir, o bilir. Yəni o zaman Petrosyan seçimini Rusiya etmişdi. Ümumiyyətlə, hətta laf tutaq ki, Ermənistan razı olmuş olsaydı belə, o baş tutası planı idi mi? Desin, o dövr üçün Rusiyanın özünün daxilindəki vəziyyət qeyri-müəyyən idi. Yəni, Yeltsin hakimiyyəti kifayət qədər zəif hakimiyyət idi. Təbii ki, Rusiyanın özü kifayət qədər zəif idi. Ona görə mənə gəlir, haradasa perspektivdə buna yalnız Qafqaz respublikalarının, deyək ki, Azərbaycan, Gürcüstan və Ermənistanın hətta birləşsələr belə, ümumi mövqeydən çıxış etsələr belə mənə gəlir, müəyyən uğurlar əldə etməsi kifayət qədər sual altında ola bilərdi, şübhəli idi. Amma əgər iri dövlətlər, deyək ki, Amerika Birləşmiş Ştatları, Avropa, bu prosesə tam qoşulsaydı, müəyyən formada yardımlar etsəydi, dəstək versəydi, haradasa perspektiv baxımından bu proses alına bilərdi. Müəyyən uğurlar əldə etmək mümkün idi. Bəs bugün necə? Bu mümkündürmü? Real görünürmü? Bugünkü şəraitdə mənə gəlib, haradasa belə deyək də, uzaqda bir yaxın perspektiv üçün görünmür real. Şəxsən mənim fikrimi yaxın perspektiv üçün real görünmür, amma haradasa uzaqda bir uzaq perspektivdə bu real görünə bilər. İlk növbədə təbii ki, regiondakı konfliktlər ilk növbədə nizama salınmalıdır. Yəni, regiondakı konfliktlər nizama salınmasa, region xalqları arasında qarşılıqlı etimad yaradılmasa, bu prosesin baş tutması qeyri-mümkündür. İlk növbədə təbii ki, bu Azərbaycan-Ermənistan münasibətlərinə aiddir. O cümlədən Gürcüstanın Rusiya münasibətlərinə aiddir. Bütövlükdə Rusiyanın regiondakı iştirakına aiddir. Yəni, bu məsələlərə ciddi aydınlıq gətirilməlidir. Bunlar, bu prosesdə, bu məsələlər həll edilmədən Ümum Qafqaz prosesindən danışmaq mənəngəli qeyri-real olardı. Amma hər halda Amerika Birləşmiş Ştatlarında və Avropada dünyanın idarə edən iri ölkələr tərəfindən Cənubi Qafqaz regionuna vahid bir coğrafi məkan kimi yanaşılır. Yəni, təsəvvür edin ki, söhbət təxminən 186 min kvadrat kilometrlik bir ərazidən gedir. Bir o qədər də geniş ərazi deyil. Və burada inteqrasiyanın həll edilməsi, inteqrasiyaya nail olmaq daha asandır. Nəinki başqa-başqa deyək ki, regionlarda. Çünki əgər başqa regionlarda, dünyanın bu və digər regionda konkret regional güc mərkəzləri varsa və bu regional güc mərkəzləri ilə digər güc mərkəzləri arasında problemlər yaranırsa və bu problemlər regional inteqrasiyaya mənfi təsir göstərirsə, Qafqazda elə bir regional güc mərkəzi yoxdur. Söhbət regional güc mərkəzindən gedir. Elə bir güc mərkəzi yoxdur ki, bu prosesə mani olsun.
Sadece olarak bu prosese belə deyək, xalqlar arasında ilk növbədə qarşılıqlı etimadın yaradılması əsas şərtdir. Konfliktlərin nizama salınmasından keçir bu prosesdən. Bu yəni tərəflər arasında konfliktlərin nizama salınması və bundan sonra xalqlar arasında qarşılıqlı etimadın yaradılması prosesi başlanmalıdır. Və bundan sonra artıq necə deyirlər, qarşılıqlı inteqrasiyanın ilkin istiqamətində ilkin addımlar atılmalıdır. Yəni bu biz burada yeni bir planet kəşf etmirik. Bu tarixdə baş vermiş hadisələrdir. Deyək ki, nümunələr də var. Məsələn deyək ki, 1950-ci ilin mayın 9-unda Robert Schuman, Fransa Xarici İşlər Naziri, Avropa kömür və polad birliği yaradılması haqqında bəyanatla çıxış etdi. Almanya, Fransa, İtalya, Niderland və Lüksemburgun iştirakı ilə bir altı Avropa ölkəsi, Qərbi Avropa ölkəsinin birliyi yaradıldı. Və bu nə ilə nəticələndi? 1992-ci, daha sonra Avropa İqtisadi Birliyi yaradıldı, 12 dövlət təmsil olunurdu və 1992-ci Maastricht müqaviləsi və bugünkü Avropa İttifaqı. Yəni görürsünüz, nə boyda böyük bir proses getdi, nə boyda mərhələlərdən keçdi. Yəni inteqrasiya, amma bu Avropa üçün normaldır. Çünki burada regional güc mərkəzləri var. Yəni bu Fransadır, Almaniyadır və digər Avropa ölkələri, İtaliyadır. Bunlar dünyanın iri ölkələri, dünyanın 7 ən böyük ölkələrindən biridir. Yəni birləridir. Yəni burada aydındır. Burada proses başqa formada idi. Amma Cənubi Qafqaz regionunda daha sürətli gedə bilər. Çünki Cənubi Qafqaz regionunda inteqrasiyaya, ekonomik inteqrasiyaya nail olmaq daha asandır. Amma qaldı bunun üçün təbii ki, ilk növbədə xalqların sülhə hazırlanması, xalqlar arasında qarşılıqlı etimadın yaradılmasına nail olmaq lazımdır. Bundan sonra isə ən əsas məsələ regional xalqlar, yəni milli liderlərin, milli siyasətçilərin siyasi iradəyə malik olmasıdır. Yəni siyasi iradə də burada əsas şərtdir ki, bu siyasi liderlər bir növ siyasi iradə nümayiş etdirə bilsinlər bu istiqamətdə. Amma siyasi əgər liderlərin deyək ki, hər birinin özünün bir orientasiyası var, siyasi orientasiyası olduğu halda, məsələn deyək ki, Azərbaycan daha çox Türkiyə ilə yaxınlığı əsas götürür öz üçün, yəni bizim nəzərlərimiz Türkiyəyə zillənir. Deyək ki, Ermənistanın nəzərləri Amerikaya zillənir. Gürcüstanın nəzərləri deyək ki, Almaniyaya zillənir. Əgər belə olacağı halda ümumi Qafqaz evi ideyası nə qədər artıq aktual görünür? Məsələn, ilk növbədə mənə gəlir Vaşinqtondan və Brüsseldən daha çox asılıdır. Yəni, siz Azərbaycanda və yaxud Gürcüstanda, Ermənistanda bu müxtəlif orientasiyaların olması indiki dövrdə normaldır. Çünki qeyri-müəyyənlik var. Çünki regionlar, istər Azərbaycan, istər Gürcüstan, istərsə də Ermənistan hələ özünün geopolitik identikliyini müəyyənləşdirmir. Bu xalqlar, bu ölkələr geopolitik identiklik axtarışındadırlar. Ona görə də müxtəlif seçimlərin olması, müxtəlif istiqamətlərin belə deyə testdən keçirilməsi həmin ölkələr tərəfindən bu normaldır. Amma əgər doğrudan da Amerika Birləşmiş Ştatları və Avropa qalbi, yəni Avropa Birliyi doğrudan da bu istiqamətə bir növ necə deyirlər, o knopkanın düyməsini bassalar ki, Qafqaz prosesi başlansın və buna çox ciddi əhəmiyyət versələr, müəyyən yardımlar etsələr, müəyyən proqramların həyata keçirilməsi, müəyyən təşəbbüslərlə çıxış etsələr, təbii ki, o müxtəlif orientasiyalar artıq arxa plana keçəcək. Yəni, hər hansı bir siyasi məsələnin gündəmdə nə dərəcədə aktual olmasından asılı. Aydındır. Surxan bəy, baxın, siz maraqlı bir məqama toxundunuz. Dediniz ki, Avropa İttifaqının, Avropanın daha çox deyək ki, burada marağı olmalıdır. Mənim yadıma gəlir ki, bir neçə il bundan öncə bir film hazırlayırdıq. Qafqazın bu üzündə adlanırdı. Rusiyanın Qafqaz siyasəti. Və biz Gürcüstana əzamətə getdik. Orada bir neçə gürcü eksperti ilə, siyasətçisi ilə söhbət etdik. Onlardan müsahibələr aldıq. Və maraqlı bir məqam oldu həmin müsahibələrin birində.
Mənim müsahibim qeyd etdi ki, biz müstəqillik qazananda, yəni hər üç respublika, Avropa İttifaqının iqtisadi bir layihəsi var idi. O təqdim etmişdi o layihəni və onlar demişdilər ki, biz siyasətdən başlamırıq, iqtisadiyyatdan başlayırıq. Hər bir respublikaya ayrı-ayrılıqda kömək etməyimiz bir qədər çətin olduğu üçün biz sizə bütövlükdə, birlikdə, yəni ümumi bir Qafqaz layihəsi təqdim edirik, iqtisadi layihə. Bir-birinizlə deməli iqtisadi baxımdan inteqrasiya edə-edə biz hansısa bir məxrəcə gəlib çata bilərik. Və qonağım, daha doğrusu müsahibim çox təəssüflə başını yerlədi ki, təəssüf ki, o layihə alınmadı, amma orada çox yaxşı bəndlər var idi, maraqlı bəndlər var idi Qafqaz, ümumi Qafqaz üçün təəssüf ki, bu alınmadı. Niyə alın? Baxın, indi ondan irəli çıxaraq mən məhz elə başlıqdakı başlığa qayıtmaq istəyirəm. O zaman Rusiyanın təsirindən yenə də hər halda, istənilən halda ayrı-ayrılıqda mı çıxmaq mümkündür, asandır, rahatdır, yoxsa birlikdə? Bu bir mənalı şəkildə birlikdə. Birlikdə. Çünki əgər vahid məkan yaranırsa, vahid münasibətlər sistemi yaranırsa, o zaman daha güclü olursa. Yəni, istər Azərbaycan, istər Gürcistan, istərsə də Ermənistan vahid bir güc mərkəzi kimi çıxış edirlər. Və bu zaman onların potensialı, real gücləri daha, əvvəlki dövrlərlə müqayisədə daha güclü olur, daha güclü mövqeydən çıxış edir. Ona görə də Rusiya təbii ki, bu məsələnin tam faktiki olaraq əleyhinədir. Bu doğrudur. İndi diplomatik, siyasi diplomatik dildə desək, o müəyyən bəyanatlar verə bilərlər. Bu başqa bir məsələdir. O Winston Churchill'in məşhur bir sözü var. Deyir, mən insanların nə danışdığı məni maraqlandırır. Mən onların nə etdiyinə baxıram. Yəni ona görə də bugün Rusiyanın regionda nə etdiyinə baxsa, görək ki, Rusiya hər vasitə regionda xalqlar arasında qarşılıqlı münasibətlərin daha da pisləşməsi istiqamətində fəaliyyət göstərir. Və ümumiyyətlə, biz bir inteqrasiyaya nail olmaq üçün ilk növbədə bu xalqların, inteqrasiyada iştirak edən xalqların ümumi taleyinin formalaşması deməkdir. Ümumi gələcək taleyinin müəyyənləşdirilməsi deməkdir. Və bu da ilk növbədə iqtisadiyyat, təhlükəsizlik, ideoloji birlik və eyni zamanda hərbi birlikdən keçir. Yəni bu sahələrdə, bu dörd sahədə iqtisadiyyat, təhlükəsizlik, hərbi və ideoloji sahədə birlik yaradılmalıdır. Vahid maraqlar formalaşdırılmalıdır. Və bu vahid maraqların da ilk növbədə mənə gəlir Avropa Birliyinin təsadüfü deyil, siz qeyd etdiniz, Avropa Birliyi məhz iqtisadi layihələrlə başlayırdı. Yəni, vahid iqtisadi məkanın yaradılması, vahid qarşılıqlı iqtisadi əlaqələrin formalaşdırılması əsas şərtdir. Çünki bütün inteqrasiya proseslərinə baxsaq, regional təşkilatlara baxsaq, görək ki, bunların əsasında əsasən iqtisadi maraqlar dayanır. İqtisadi maraq birlikləri, maraqlar dayanır və iqtisadi maraqların formalaşdırılmasında təbii ki, regionda Azərbaycanın da xüsusi rolu var. Yəni, region ölkələri arasında Azərbaycan ekonomik baxımdan, ekonomik potensial baxımından, resurslar baxımından ən iri dövlət hesab olunur. O baxımdan təbii ki, Azərbaycanın ekonomik baxımdan güc mərkəzi formasında çıxış etməsi və bu ekonomik resursların vahid Qafqaz evi naminə bölüşdürülməsi prosesində iştirak etməlidir. Yəni, digər bu baxımdan deyək ki, gürcülər müəyyən öz potensiallarından, ermənilər müəyyən öz potensiallarından təbii ki, Ümumi Qafqaz prosesinə bu və ya digər formada töhfə verə bilərlər. O cümlədən Azərbaycanda. Və Azərbaycanın verəcəyi ən böyük töhfə indiki şəraitdə təbii ki, iqtisadi resurslarının ümumi istifadəyə verilməsi ola bilər. Yəni, Ümumi Qafqaz prosesi naminə. Və başqa formada heç günə mümkün deyil ki, ayrı-ayrılıqda ya Azərbaycan, ya Ermənistan, ya da Gürcistan Rusiyanın təsirindən bu və ya digər formada öz fərdi şəkildə xilas ola bilsin. Bu heç günə mümkün deyil. Biz bunu müşahidə etdik. 1992-ci ildə Rus ordusu Azərbaycan ərazisindən çıxarılsa da nəticə etibarilə
yenə də Rusiyanın siyasi təsirləri və indi də Dağlıq Qarabağ ərazisindəki faktik olaraq Rusiya qoşunlarının olması bu o deməkdir ki, Rusiya yenidən qayıtdı. Qarabağ kartından istifadə edərək yenidən. Suxan bəy, bizim vaxtımız bitdi, çox sağ olun. Bu vaxt necə gəldi, bitdi, mən heç özüm onu bilmədim. Amma mən sizdən ayrılmalı olacağım. Sizə təşəkkür edirəm. Çox maraqlı fikirlər idi və bunu izləyicilərimizlə bölüşdüyünüzə görə sizə təşəkkür edirəm. Vaxt tapdınız, imkan tapdınız, bizim verilişimizdə iştirak etdiniz. Mən izləyicilərimizə onu xatırladım ki, biz bugün Cənubi Qafqazın siyasi həyatını nəzərdən keçirdik. Rusiyanın təsirindən necə çıxa bilərik? Birlikdəmi, yoxsa ayrı-ayrı bu mövzunu müzakirə etdik. Mənim qonağım İsveçrədən siyasi təhlilçi Surxan Lətifov idi. Sağ olun, sabaha qədər.